Первый вице-президент Азербайджана Мехрибан Алиева разместила в Инстаграм видео, сделанное после церемонии закладки фундамента международного аэропорта Физули. На видео президент Ильхам Алиев говорит о том, что эта воздушная гавань должна быть сдана в эксплуатацию в этом году. «Мы заложили фундамент Физулинского международного аэропорта. Он должен быть введен в эксплуатацию в этом году. В любом случае, должна быть готова взлетно-посадочная полоса, чтобы иностранные граждане и азербайджанцы, проживающие за рубежом, начиная с этого года, могли беспрепятственно попасть в Шушу на самолете». Параллельно было дано указание начать работы по организации международных рейсов из Физулинского аэропорта. В то же время сюда можно прилетать из других городов Азербайджана, чтобы комфортно добраться отсюда до Шуши, из Лянкерана, Нахчивана, Гянджи, других наших городов. Сейчас направление город Шуша. По дороге будет предоставлена дополнительная информация, сказал глава государства. Füzuli Beynəlxalq Hava Limanının təməlini qoyduq bax burada və bu il Füzuli Beynəlxalq Hava Limanı istifadə verilməlidir. Hər halda uçuş enməz olağı istifadə verilməlidir ki, bu ildən başlayaraq artıq vətəndaşlar, xarici vətəndaşlar və Xaricdə yaşayan azərbaycanlılar Şuşaya gəlmək üçün rahat TR ilə gələ bilərlər. Və bununla paralel olaraq göstəriş verildi ki, Füzuli Beynəlxalq Hava Limanından beynəlxalq uçuşların təşkil edilməsi istiqamətində də işlərə start verilsin. Və eyni zamanda Azərbaycanın digər şəhərlərindən Şuşaya getmək üçün bura gəlib, buradan rahat gedə bilən Lənkərandan, Naxçıvandan, Gəncədən, digər bizim şəhərlərimizdən. İndi isə istiqamət Şuşa şəhəri və yol boyunca əlavə məlumat veriləcək. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.